Salam əziz izləyicilər. Bugün sizə Aidə xanımı təqdim edəcəm. Aidə xanım bizə müraciət edəndə həm uzaq, həm də yaxın görmədən əziyyət çəkirdi. Müsbət nömrələri olduğu üçün iki eynək istifadə etmək məcburiyyətində idi və bu onun həyatını kifayət qədər çətinləşdirirdi. Biz özü ilə məsləhətləşdik və Aidə xanıma məsləhət gördük ki, hər iki gözünə smart linza implantasiya edək. Akıllı lenslər həm uzaq, həm orta, həm də yaxın məsafədə mükəmməl görmə əldə etmək üçün ən yaxşı kateqoriya linzalardır. Razılaşdıq və linzamızı seçdik. Dünən icra etdiyimiz əməliyyatdan sonra hal-hazırda %100 həm uzaq, həm də yaxın görməsi var. Öz təsiratlarını sizinlə paylaşacaq. Salam, mənim adım Aidədir. Mənim 48 yaşım var. Mən çox uzun müddət idi ki, həm yaxın, həm uzaq eynəkdən istifadə edirdim. Və bu da mənə çox pis təsir edirdi. Mən Gülşən xanımı Instagram səhifəsindən izləyirdim və belə qərara gəldim ki, ona müraciət edim. Və Gülşən xanım məni müayinə etdi və biz belə qərara gəldik ki, smart linza ilə bu əməliyyatı yerinə yetirək. Və dünən mən əməliyyat olundum. Çox uğurlu əməliyyat oldu. Mən Gülşən xanıma çox-çox böyük təşəkkür edirəm. Çox sağ olsun. Hamıya məsləhət görərdim ki, Gülşən xanıma müraciət eləsin və bu smart linzalardan Akıllı linslərdən istifadə etsinlər. Bu akıllı linslər mənim həyat fəaliyyətimə çox böyük nəticələr verir.